Can Bazarı. Bu bazarda insan alveri ilə məşğul olmaq xəyanətdən başlanır. Özünə, ailəsinə və yaşadığı vətəndaş cəmiyyətinə xəyanətdən başlanır. Yaxşı və pis, ışıq və qaranlıq, xəyanət və sadiqlik. Cəmiyyət də bilir, insanlar da bilir ki, sadiqlik yaxşıdır, xəyanət pisdir. Bəzən elə olur ki, müəyyən devri bu insan sadiq bir insan olur. Müəyyən hadisələr zamanı bu müəyyən bir xəyanətə yol verir. Bura həbsxanadır. Burada insan alverinə, can alverinə görə ittiham olunan məhkumlar da cəza çəkir. Əzimli Gülbiyə, 8 il azadlıqdan məhrum olmuşam. 15 yaşında mən qoşuldum, qaçdım. Yaxşı ailəm var idi. Sonra qızım... Bir kızım dünyaya geldi. 2 yaşında ayrıldım yoldaşım. O indi müellifi ve kahramanı olduğu faciyeli hikayenin en dramatik anlarını yaşıyor. Sonra bizim salona Leyan kız gelip gedirdi. Onunla tanış oldum. O dedi burada belə işləyirsən, əziyyət çəkirsən, ne inirsən. Gəl çıxaq gedək Türkiyəyə. Dedim, mən ətraflı başa salda, orada mən nə iş görəcəm? Bəs dedi ki, gedəcək, oteldə işləyəcəksin. Yəni, klientə çıxacaqsan bu işi. Bilə-bilə çıxdım, getdim ora ki, orada mən o qədər tanıyan yoxdur da. İnsan alverinin baş vermə səbəbləri var və hər bir dövlət, həmçinin hər bir cəmiyyət də insan alverinin baş verməsi səbəblərini aradan qaldırması istiqamətində tədbirlər həyata keçirir. O həyatda mən 7 ay oldum. Yəni, otel şəraitində işlədim 7 ay. Sonra yanvar ayında mən gəldim Bakıya. Üçüncü qardaşımın baldızı var. Bizə gəldilər, qayıt dedi ki, mən buradan işdən ayrılmışam, biz mən iş istəyirəm. Mən əvvəl işlədiyim otelə getdim, bunu yerləşdirdim. 12 gün sonra bu tutuldu. Bunu deport eləyib göndəriblər. Deyib ki, bəs məni öz yeznəmin bacısı ora aparıb. İnsan alveri sadə formasında 5 ildən 10 ilədək azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Ağırlaşdırıcı formalarda 8 ildən 12 ilədək, xüsusi ağırlaşdırıcı formalarda 15 ilədək azadlıqdan məhrum etmə ilə cəzalandırılır. O, hər dəfə övladı ilə görüşəndə əzab çəkir. Hər gün yalvarıram böyük Allaha. Ya Rəbbim, qovuşdur məni balama. Bu böyük sınaqla məni sınama. Ağladır qəlbimi bala həsrəti. Sən ağlasam, mən də ağlayacaq. Ağladı. Ağlamıram, mən yaxşı ağlamıram. O, indi elədiyi bəd əməlin peşmançılığını çəkir. Yaxşı eləməmişim mən. Çox xoya çox, özümdən böyük bir səhv görmüşəm. Elə bir səhv görmüşəm ki, onu bağışlamaq mümkün deyil. Qadın gərək öz cızığından, çətin də olsa gərək çıxmasın. Məsuliyyətli, saf, təmiz, təhsilli qadın görürəm mən Azərbaycanda. Ona görə bunu arzulayıram. Ola bilər adam bir anlıq hirslənir, deyir ki, söyəyə boşanıram, neynirəm, bundan da yaxşı həyat quraram, amma yox. Üstündən 5 gün, 10 gün məsəl üçün keçəndən sonra adam başına döyür. Seçilən cəzalar, Montesquieu deyib ki, elə seçilməlidir ki,
minimum istirab verən, maksimum effekti olan olsun. Bu deyimlə bağlı mən öz subyektiv fikrimi deyirəm ki, insan alverçilərinə qarşı mübarizədə atılacaq addım barışmaz mövqedə olmalıdır. Mən biləm ki, mən düz iş görməmişəm. Belə faciəli hekayələrin qəhrəmanı olmayan. Mən sadəcə hamısından çox-çox üzr istəyirəm.